Umarım hər vaxtınız xeyir. Bu həftə dünyanın ən çətin, ən maraqlı və qeyri-adi rekordlarını bir araya topladıq ki, yenidən sizin qarşınızda olaq. Rekordçularımızın bu həftə hansı bacarıqlara sahib olduqlarını görməyiniz üçün kanalı dəyişməyin. İndi isə növbə anonslarındır. Maya qəbul edərkən bir çoxumuz çubuqlardan istifadə edirik. Aydın məsələdir ki, bu yalnız bir çubuq ola bilər. Amma indi izləyəcəyiniz sujet tam fərqlidir. Üç iştirakçı bir-biri ilə bəhsə girərək ən çox çubuğu ağzına yerləşdirmək üzrə bir-birlə yarışacaq. Görəsən onlardan hansısa bunu bacararaq rekord sahibi ola biləcək? Deyirlər, bir saman çöpü dəvə belini sındırar. Amma bugün yarışçıların çənəsini sındıra biləcək çöpdən danışacağıq. Gördüyünüz bu üç iştirakçı ağızlarına çubuq yerləşdirmək üzrə yarışacaqlar. Kimin ağzı daha böyükdür? Birazdan məlum olacaq. Görəsən, ən çox çubuğu kim ağzına yerləşdirə biləcək? Əvvəlcə, Lola yoxlayır. Deyəsən, asan deyil. O daha çoxunu yerləşdirməyə cəhd eləyir. Bu həqiqətən çətindir, artıq onlarla çubuğu ağzına sala bilib. Gördüyünüz kimi, o limitə çatmaq üzrədir. Yarışlar zamanı həmişə qeyd etdiyim üç cəhəti bir daha xatırladıram. Səbir, qətiyyət və dözüm. Görünür, onun bacarığı bura qədərdir. İndi hakimlər onun ağzına yerləşdirdiyi çubuqların dəqiq sayını bildirəcəklər. Bir çubuq belə ağzından yerə düşməməlidir. O işarə verir. Bax belə, bundan artıq ola bilməzdi. İndi yalnız onun ağzına yerləşdirə bildiyi çubuqları saymaq qalır. Artıq məlumdur. 78, pis deyil. Görək, bu oğlan nə eləyə biləcək? İlahi, yaxşı başladı. O çubuqları səliqə ilə yerləşdirir. İkinci qata keçir. Ağzındakı ən kiçik boşluqdan belə istifadə eləyir. Hələ ki, dayanmağa dair heç bir işarə yoxdur. Yaxşı üsulla davam eləyir. Əl texnikası da yaxşıdır. O bütün çubuqları yerə salmadan ehtiyatla ağzına yerləşdirir. Hiss olunur ki, ona çox çətindir. Bəli, onun çənəsi sına bilər. Bugün bu oğlanın rekordu təzələməyini çox istərdim. O həqiqətən çox çalışır. Yavaş-yavaş davam eləyir. Səliqəli və yığcam tutur. Ən üstdəki çöplər sürüşüb düşə bilər. O əli ilə yerini möhkəmlədir. Aydın görünür ki, artıq ağzında yer qalmayıb. Biləcəyinə inanmıram. Ehtiyatla sonuncuları yerləşdirməyə çalışır. Doğrudan da damağının ən üst hissəsinə onları yerləşdirə bilir. Hakimlər artıq yarışın bitdiyini elan eləyirlər. O çubuqları çeynəməməli ya da əyməməlidir. Bəli, düzgün görünür. Bir yüngül hərəkətlə çubuqlar ağzından çıxır. İndi saymaq vaxtıdır. 150 çubuq, yaxşıdır, yaxşı nəticədir. İndi növbədə Olga-dır. Görək, o nə bacaracaq? Birinci cəhddə nə baş verdi? Ağzına yerləşdirdi, sonra çıxartdı. Yavaşca yerləşdirir. Vaxt məhdudiyyəti yoxdur, odur ki, tələsmək lazım deyil. Çubuqları yerləşdirmə texnikası yaxşıdır. Gözlərini tavana dikir. Görəsən, mübarizə apara biləcək? Ooo, gülümsəməyə çalışdı. Yox, indi gülmək olmaz. O bir daha çubuqları ehtiyatla yerləşdirir. Ağzındakı ən xırda boşluğa belə çubuqları salmağa çalışır.
Studiyada böyük səssizlik hökm sürür. Hamı həyəcanla nəticəni gözləyir. O yüngül tərəddüd etdi, amma birini də götürdü. Deyəsən, dayanacaq. O, yox, işarəsini göstərdi. Budur, artıq bacarmır. Ah, ağzından çıxartdı. Hakimlər nəticəni hesablayacaq. O, çox həvəsli idi. Bütün çubuqlar sayılır, görək o neçə çubuğu ağzına yerləşdirməyi bacarıb. Bir daha nəticə açıqlanır. Birinci iştirakçı 78 çubuq sala bildi. Çəhrayı köynəkli Olga isə 85 çubuq yerləşdirdi. Qalib isə boğlandı. Düz 150 çubuqla hamını heyrətləndirdi. Amma təəssüf ki, Guinness-in rekordlar kitabına düşmək üçün bu kifayət rəqəm deyil. Bir daha bu çətin çubuq sınağını izləyirik. Bir bu mənzəriyə baxın. Amma dostum, yenə də özünlə fəxr eləyə bilərsən. O qızıl çubuq qazandı. Baxın, bu qızıl çubuq artıq onundur. Pablo, ağzına ən çox çubuq yerləşdirən, yeni rekord qeydə alınmadı. Hindistanlı Guinness rekordçusu ağzına 251 çubuq yerləşdirməklə yenə öz yerini qoruyub saxlayır. Biz yemək seçimində hansı yeməkdən yeyim deyə tərəddüd qarşısında qalır. Biz də belə insanları nəzərə alıb bu kadrları bir araya topladıq ki, artıq bu fikirlərindən daşınsınlar. Məncə bu görüntüləri izlədikdən sonra öz milli mətbəximizdən əlinizə keçən nə varsa, həmin yeməyi heç düşünmədən yeyəcəksiniz. Qərbə yeməklər siyasında birinci yerdə qızardılmış beyin sendviçidir. Amerikanın bəzi bölgələrində çox sevilir. Növbəti əcaib yemək Tayvandadır. Yingyang fish, başqa adla yaşayan ölü balıq. Çünki balıq xüsusi üsulla öldürülmədən bişirilir. Bir növ canlı balıq yeyirsiniz. Bu yemək deyil, içkidir. Kopi Luwak qəhvəsi, İndoneziyada hazırlanır. 1 kiloqramı nə az, nə çox, 290 manatdır. Niyə belə baha? Şəkildə gördüyünüz heyvan qəhvə dənələrini yeyir, sonra ifraz eləyir və nəcisindəki dənələr ayrılır, bununla da Kopi Luwak qəhvəsi adı ilə satılır. Bunu yemək hər kişinin işi deyil, qızardılmış tarantul. Kamboca küçələrində satılır. Yiyənlər ləzzətli olduğunu deyirlər, amma yeməzdən əvvəlki tüklü halına baxın, sonra qərar verin. Növbəti yemək quş yuvası şorbasıdır.
quş yuvalarından yumurtalar götürülür, daha doğrusu oğurlanır və şorba bişirilir. Çinlilərin bişirdiyi bu yemək həddindən artıq bahadır. Bax, bu gözlər tuna balığına aiddir. Yaponiyanın bütün marketlərində satılır. Gözləri qaynadaraq yiyirlər. Deyilənə görə, kalmar dadı verir. Bu yeməyin adı hakisdir. Şotlandlar bişirir. Quzunun ürəyi, qaraciyəri və ağciyərini qiymə halına gətirin. Üzərinə soğan və duz əlavə eləyin. Sonra qurşağa sarıyıb qaynadın. Nuş olsun! Bu sevimli quşun adı Puffindir. Yəni, dəniz tutuquşusu. Vətəni İslandiyadır. Resepti verirəm. Çalışın, ürəyiniz bulanmasın. Puffinin boynunu qıraraq öldürürlər. Ürəyini çıxardıb, çiğ halda süfrəyə verirlər. Dünyanın ən yaxşı beatboxerlərindən olan Shlomo-nu qarşılayın. Mən əvvəllər də beatbox eşitmişəm, amma bu dəfə sanki daha yuxarı səviyyəli beatbox dinlədim. Düzün desəm, mən beatbox eləyib, sonra onu tərsini oxumağa çalışıram. İnanılmazdır. Göstərin. Yaxşı, göstərərəm. İnanılmazdır. Heyrətamizdir. Doğrudan da əsl sənin peşəndir. Çünki sənin köməyinlə biz bugün böyük bir səs yazma həyata keçirməliyik. Bu isə belə baş verəcək. Verilişimizdə iştirak edən bütün insanları biz ən böyük beatbox ansambla çevirəcəyik. Amma əvvəlcə bizə bu işi necə görəcəyimizi göstər. Yaxşı. Hamınız bu üç səsi yadda saxlamalısınız. Kick, hi-hat və snare. Bəlkə də biz bunu eləyə bilərik. Sizcə, biz bunu eləyə bilərik? Bu çox çətin olacaq. Hazır ki, dünya rekordunu qırmaq üçün auditoriyada olan hər bir kəs birlikdə ahənglə beatbox eləməlidir. Üstəlik, musiqi parçası beatboxa aid üç səsi özündə cəmləməlidir. Marco, sən beatbox eləyə bilirsən? Heyran edicidir. Peter, sənin növbəndir. Marco, pronto! Yaxşı, Marco. Hazırsan? Marco, pronto. Yaxşı, başlayın. İndi hər bir kəs məni izləsin. Başlayaq. Hamı birlikdə. Davam eləyin. Kik səsini çıxarın. Yaxşıdır. Əladır. Davam eləyin. Burada isə snare səsini çıxarmalıyıq. Yaxşı. Yaxşıdır. Burada əsas hissəni ifa eləyirik. Yaxşıdır, davam eləyin. Sən bunu elə. Yaxşı, davam elə. Yaxşıdır, davam elə. Sən isə skreç elə. Yaxşıdır. Davam eləyin. Əla, hamımız birlikdə. Əslində çox yaxşı alındı. Doğrudan da çox yaxşı idi. Həqiqətən yaxşı idi. Nəticələr hazırdır. Gəlin əməkdaşlarımızla əlaqə quraq və hamının beatbox eləməsini dəqiqləşdirək. Amma biz doğrudan da bütün bunları hesaba almalıyıq. Çünki bəziləri heç bir şey eləmirdilər. Axı, kim eləmirdi, hə? Kim eləmirdi? Buna baxmayaraq, indiyə qədər rekord 120 nəfər insan olmuşdu. Bu gecə isə...
249 insan iştirak elədi. Yeni dünya rekordu. Hər birinizi təbrik edirik. Siz artıq rəsmi olaraq Guinness rekorduna nail oldunuz. Əla! Hər bir iştirakçı və izləyicimizə təşəkkür edirik. Bizi izləməyə davam edin. Məlum məsələdir ki, bir çoxunuz yarışlarda iştirak etmişsiniz, bəziləriniz də bu yarışları izləmişsiniz. İndi siz bu sujetdə olan iki iştirakçının pivə butulkalarını qıraraq bir-biri ilə yarışını izləyəcəksiniz. Görəsən, onlarda hansı ən tez pivə butulkasını qıraraq rekord sahibi olacaq? Bura İspaniyadır. Tapasın, Tarimalinosun və Sabeytanın vətəni. Bir də dadlı pivənin. İndi səhniyə doğru qaçan bu iki oğlan iki sadə vətəndaşa bənziyir. Amma onlar vaxtlarını pivə butulkalarını qırmaqla keçirir və Guinness-in rekordlar kitabına düşməyi arzulayırlar. Digərlərinin arzuladığı kimi. Bunun üçün oğlanlar yumruqla bir dəqiqə ərzində bacardıqları qədər çox tənəkə qutusu qırmalıdırlar. Aparıcı bir qədər kənara çəkilir. Çünki tənəkə qutularının içindəki pivə ətrafa sıçrayacaq. Beləliklə, iki iştirakçı cəhdinə başladı. O dayanmaq bilmir. Bunun üçün çox güclü yumruq və ağrıya dözüm lazımdır. Yəqin ki, bu ağrıdır. İlk 10 tənəkə qutusu qırıldı. Əla sürət, əla vuruş. Bəzilərini sındıra bilmir. Artıq sürəti azaltmağa başlayıb. Amma qutuları ardıcıl şəkildə sındıraraq irəliləyir. Ümid edirik ki, operator özünü qoruyur. Əks halda pivə onun üstünə sıçrayar. Oo, deyəsən, biri tam qırılmadı. Amma o dayanmır. Gördüyünüz kimi, artıq onun əli ağrımağa başlayıb, vurmaqda çətinlik çəkir. Əlini zədələməmək üçün sarsa da xeyri yoxdur. Yenə də ağrıdır. Onun vaxtı getdikcə azalır. Bir az dincəlir, əlini yenidən sarıyır, yumruğunu sıxır. Bu çox yaxşı cəhddir. Sanki o, son gücünü toplayıb tənəkə qutularını qırmağa çalışır. Son 10 saniyə başladı. Bir az da dözümlü olmalıdır. Məncə, bu həyatındakı ən çətin pivə yarışıdır. 3, 2, 1, vaxt bitdi. Kənarda dayanan hakimlər islanıblar. Afərin, birinci iştirakçı özünü sınadı. Birazca sürüşdü. İndi onun bir dəqiqə ərzində tənəkə qutusunu qırdığı hesablanmalıdır. Bir baxın, o qətiyyətlə irəliyir. Pivə qutularını bir-bir sındırır. Onları tamamilə əzir. Nə qədər pivə israf oldu. Burada yumruqların gücü yarışır. Oo! What a waste of good beer. Onun bir dəqiqə ərzində düz 57 tənəkə qutusu qırdığı bildirilir. O, göstərdiyi nəticədən olduqca razı görünür. Hə, indi növbədə dostudur. Manuel Dos, yəni Manuel nömrə 2. Bir daha hakimlər onun əl sarğısını yoxlayırlar. Guinness rekordu qaydalarına uyğun və möhkəm olduğundan əmin olmaq istəyirlər. O dua eləyir. Uğurlar. Bu asan deyil, amma Guinness rekordçusu olmaq cəmi bir dəqiqədən asılıdır. Başlayırıq. 3, 2, 1 və başladı. Onun mükəmməl texnikasına və göstərdiyi dözümlülüyə baxın. Yavaş və möhkəm zərbələrlə davam eləyir. 13 saniyədə birinci cərgənin sonuna çatdı. Rekord göstərici isə 15 saniyədə cərgəni bitirməkdir. Bu cəhdliklə o rekord qıra bilər. 3 cəhddən sonra tənəkə qutusunu əzdi. O təkrar zərbələrdə qutuları qırır. Üzündəki qətiyyətə fikir verin. Qırmağa cəhd eləyir. Sonuncusu çətinliklə qırıldı. Bir daha 3 zərbiyə qıra bildi. Yəqin indi onun əzələləri ağrıyır. Həm də əl əzilib. Demək olar, son 10 saniyə başlamaq üzrədir. Həlledici anlardır. O yaxşı texnikaya başlasa da, onu davam etdirə bilmədi. Son 3 saniyə, 2 saniyə, 1 saniyə. Bax belə, vaxt bitdi. Bir daha hakimlər islanmalı oldular. İştirakçı da başdan ayağa qədər islanıb. Amma o razı haldadır. Guinness rekordu qırmağa inanır. Gözləyək görək nəticə necə olacaq. Hakimlər nəticəni elan etməyə hazırlaşırlar. Biz isə yavaş sürətlə bir daha bu əla texnikanı izləyək. 4 tənəkə qutusunu sındıra bilmədi, amma bu ciddi əhəmiyyət daşımır.
Əla başlanğıc idi. Beləliklə nəticə açıqlandı. 2 nömrəli Manuel 1 dəqiqə ərzində 59 tənəkə qutusunu qıraraq rekordlar kitabına öz adını yazdıra bildi. Əlbəttə ki, o Guinness-in rekordlar kitabına aid kubukla mükafatlandırılır. Görəsən, bunu qaldırmağa gücü qalıb? Hə, deyəsən qalıb. O dostunu da yanına çağırır. Dostu Manuel'lə qələbəni qeyd eləyir. Afərin! Əziz dostlar, bugünlük Guinness dünyası sizdən ayrılır. Sabah yenə ən təhlükəli və ən qeyri-adi rekordlarla ekranlarınızda olacağıq. Sizə hər gün təqdim etdiyimiz rekordlardan bir nəticə çıxarmağa çalışın. Bilmək olmaz, bəlkə gələcəkdə dünyanın ən məşhur kitabı Guinness dünyasına sizin də adınız düşə bilər. Sabaha qədər hələlik. Düşünüb daşınırıq.